Hacı Qabulda 20 avtomobilin iştirakı ilə zəncirvari qəza baş verib. Ölən və yaralananlar var. Hadisə Ələt Astara magistralının Şirvan şəhəri ilə Hacı Qabul rayonu ərazisinin kəsişməsində körpüdə qeydə alınıb. Nəticədə bir nəfərin öldüyü, 7 nəfərin isə xəsarət aldığı bildirilir. Onlar Sabirabad sakinləri 14 yaşlı Fəxri Ələkbərov, 12 yaşlı Xəyyam Əliyev, 27 yaşlı Rüfanə Məmmədova, 2 yaşlı Əsmər Həsənli, 41 yaşlı Elmir Ələkbərov, Bakı sakinləri 39 yaşlı Mahirə Vəliyeva və 53 yaşlı Fəxrəddin Həsənovdur. Yaralılar Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.